Elçin Bey, az öncə qeyd elədiniz ki, əslində vəziyyət bu şəkildə davam edərsə, təbii ki, bu Rusiyanın xeyrinə olmayacaq. Xüsusilə də müharibənin başlaması Rusiyaya yeni sanksiyaların tətbiq edilməsi deməkdir və misli görünməmiş sanksiyalardan danışdınız. Hansı sanksiyalar tətbiq edilə bilər? Yəni, bugün Rusiya üçün hansı sanksiyaların tətbiq edilməsi daha təhlükəli ssenari görünür? Rusiyanın atdığı addımları Ukrayna Silahlı Qüvvələrinin komandanı, deməli, Ruslan Xamçak çox gözəl ifadə etmişdi ki, Rusiya ilgəyi öz boynuna keçirib, öz əliyini çəkməyə hazırlaşır. Burada Müdafiə Naziri Aleksandr Taranın son vaxtlardakı ritorikasını göstərir ki, Ukrayna sadəcə öz torpaqlarını, ərazi bütövlüyünü, konstitusiyasını müdafiə edir. Ukrayna hər hansı bir ölkənin ərazisində hərbi əməliyyatlar aparmır. Ukrayna heç bir ölkəyə qarşı agresiv davranmır. Ukrayna öz ərazisində separatçı mövqe tutmuş vətəndaşlarını qanuna çağırır və öz ərazisində qonşu dövlətlərin, daha doğrusu bir dövlətin yer etdiyi və dünya mətbuatında ixtamiyyət adlanan güya rəsmən olmayan hərbislərin çıxarılmasını tələb edir. Bu baxımdan Rusiyanın Ukrayna münaqişəsində bilavasitə iştirakı artıq sübut olunub. Rusiya rəsmiləri bunu istədikləri qədər dana bilərlər. Əgər Rusiya bilavasitə hərbi əməliyyatlara keçərsə, Ukrayna ərazisindən istifadə et, Lazdarm qismində istifadə edərək Lugansk və Donetsk Respublikalarındakı xuntalara hərbi yardım göstərməyə çalışarsa, əgər Rusiya Ukrayna sərhədində yer etdiyi 31.648 nəfərlik hərbi kontingenti hər hansı bir formada Ukrayna ərazisində yerləşdirməyə çalışarsa, bu artıq Ukrayna ərazisinin işğala məruz qalması, İlhaq planları və agresiya olacaq. Hətta bütün bunlar olmasa belə, Donetsk və Lugansk terrorçu xunta Ukrayna ilə hərbi əməliyyatları başlayarsa, Rusiyanı çeşitli sanksiyalar gözləyir. Nədən ibarət olacaq bu sanksiyalar? Birincisi, Rusiya rəhbərliyindəki bir sıra şəxslərə qarşı ünvanlı, yəni nöqtə sanksiyalar tətbiq olunacaq. İlk baxışdan bu, məsələn, hansısa bir İvan İvanova və yaxud da Medvedev və yaxud hər hansı bir şəxsə qarşı tətbiq ediləcək bir sanksiya, bir şəxsə qarşı tətbiq edilən sanksiya deyil. Bu, həmən şəxsin bağlı olduğu bütün şirkətlərin qərbdəki avarlarına, bank hesablarına həbslərin qoyulması deməkdir. Bu, Rusiyanın onlarla bankına beynəlxalq maliyyə hesablaşma və məlumat nəql etmə sistemi olan SWIFT hesablaşmalarından kənarlaşdırılması deməkdir. Rusiyanın neft-qaz əməliyyatlarına, ixrac-ithal əməliyyatlarına ciddi zərbənin vurulması deməkdir. Ən nəhayət, Rusiyanın Avropa Birliyinin qaz təminatı layihələrində xüsusilə önəmli rol oynayan Şimal Axını 2 layihəsinin bütünlüklə dayandırılması deməkdir. Heç də təsadüf deyildi. Ukraynada vəziyyət gərginləşməyə başlayan kimi, Şimal Axını 2 layihəsi marşrutu üzrə çəkilən boru kəməri istiqamətində Norveçin, İsveçin və digər ölkələr hərbi sualtı qayıqları, həmçinin hərbi gəmiləri peyda oldular. NATO Ukraynada hərbi baza yaratmaq niyyətində deyil. NATO-nun yaxın tərəfdaşlıq 2050 planında Ukrayna ilə sıx tərəfdaşlıq və əməkdaşlıq nəzərdə tutulur. Ona görə NATO Ukraynada baza yaradır tipli irreal açıqlamaları mənim qeyri-ciddi sayılır. Lakin Rusiya əgər Ukrayna ilə vəziyyəti daha da gərginləşdirərsə, Rusiyanın illik ən azı 126-128 milyard dollarlıq itkilər gözləyir. Bu, ən yumşaq hesablamalardır. Ondan başqa, onu da unutmayaq ki, Ukraynanın Rusiya ərazisində təxminən 2,5 milyon nəfərlik vətəndaş var. Bunlar əmək miqrantları. Bunların taleyi necə olacaq, bilinmir. Həmçinin Ukraynada yaşayan Rusiya vətəndaşları var, onların təxmini sayı 162-165 min nəfərdir. Bunların taleyi necə olacaq, bu da bilinmir. Ukrayna heç bir halda Rusiya ilə müharibə aparmaq niyyətində deyil. Ukrayna bunu istəmir və bunu dəfələrlə bəyan edirlər. Həm Ali Radanın mənsubları, həm Ukrayna rəhbəri, həm cənab Zelenski. Lakin Rusiyadakı şəminist qüvvələr, şəminist dairələr hər vəclə Ukraynanı aşağılayır, təhqir edir. Ukrayna xalqı yoxdur, Ukraynanın tarixi yoxdur, Ukrayna konstitusiyası yoxdur deməklə separatçıları dəstəklər, onları ruhlandırır. Amma onlar unudurlar ki, postsovet məkanında separatçı qüvvələrin olduğu lokal münaqişələrin həll edilməsinin Azərbaycan presidenti var. Azərbaycan bütün dünyaya sübut etdi ki, bu problemin hərbi həlli yoxdur deyənlərin açıqlamalarına rəğmən
işğaldakı ərazilərini çox qısa müddətdə azad etmək iqtidarındadır. Sözsüz ki, Ukrayna da Azərbaycan təcrübəsindən yararlanır və bundan sonra da yararlanacaq. Burada bir hərbi məqamlar var, siyasi məqamlar var, diplomatik məqamlar var və onu da unutmayaq ki, 44 günlük Qarabağ müharibəsi zamanı Ukrayna Azərbaycana birmənalı şəkildə siyasi və mənəvi dəstək vermişdir.